Salam hər bir kəs əziz izləyicilərimiz, kanalımıza xoş gəlmişsiniz. Bugün də yeni video ilə qarşınızdayıq. Deməli, şahlar hamının tanıdığı Rosh Life YouTuber. Vaxtı ikən də mənlə döyüş qəbul edir. Döyüş keçirmək qərarına gəlir. Halbuki Ümidov orucdan Neymət Bəcəcənin döyüşünü keçirmək istəyir. Belə keçirmək istəyirsə, həqiqətən də real döyüş görmək istəyirsə, döyüş göstərərəm. Həqiqətən də Ümid Orucovun pro rekordu varsa, aşağıda yenə dediyim ki, pro rekordu varsa, çıxıb döyüşərəm. Belə aşağıda Rosh Life bir showman kimi deyim sizə, o vaxtdan dediyim sözü indi də təkrar edirəm. Showman kimi, belə döyüş mənə zəng elədi ki, döyüş qəbul edirsəm, orada mən xəstə idim uşaqlar, hal-hazırda biraz da alın düzəlib, yaxşıyam, hal-hazırda biraz yaxşıyam, amma uşaqlar orada mən biraz yaxşı deyildim, həqiqətən də səsimə baxa bilərsiniz orada videoda, onu da izləyək uşaqlar. Evet. Aydan qardaş. Salam qaqaş, necəsən, nə var, nə yox? Salamünaleyküm, yaxşıyam döyüşən, sən necəsən? Sağ ol qaqaş, sağ ol, yaxşı olasan. Necə də sağlamlığın zan qaydasındadır. Sənin də döyüş, sağ ol qaqaş, sağ ol, canımı sağırsın. Sənin də döyüşümüz heç də tüklər demişəm bir türlü baş tutmadı, amma eyb yox. Əsas can sağlığıdır. Bir dənə... Biraz döyüşərik, amma bir dənə şərtim var. Mən səndən döyüşəcəm, amma bir dənə şərtim var. Şərt deməyək də, bir dənə tək. Fərd qayda sənə... Gəl bura, Fərd. Gəl bura. Fərd qayda sənə salam göndərir. Neymət? Neymət, necəsən qaqa? Deməli... Salam, asıl olu, can. Asıl olu, salam, başa olsun. Deməli, belə bir... Belə biraz belə də zəhmət olmasın. Əlük ol, toxunma mənə. Sən aşırdan. Deməli, belə bir dənə iddia var ortada, qaqaş. Ümid Orucov var. TikTokda məşhurdur. 16 yaşlı idmançımız. Ümid Orucov iddia elədi ki, Neymət Bejejeyni, yəni səni döyüş ringində məqlub eləyə bilər. Fərid Qaya da iddia edir ki, Neymət ümidi aşırdar, belə deyək. Qaqaş, mən deyirəm ki, Neymət ümidi məhv eləyəsə. Bəs sən nə deyirsən? Nə deyirsən, qaqaş? Biz deyirik ki, Ginesiz idman əlcəkləri bizi, şəxsən mənim təşkilatım altında bir dənə qəşək, bir dənə yoldaşlıq döyüş keçirdəsiniz. Nə deyirsən? Mən özümə güvənirəm deyə, orada tanıda bilirəm nə var, nə yox. Yəni, sən... Döyüşmək istəyirsə, heç bir şey, çıxıb döyüşərəm. Amma ki, belə sənlə döyüşüm necə olacaq? Qaqaş, bax, mən sənə söz verirəm. Ümidlə çıxıb döyüşürsünüz. Sizin döyüşün qalibi mənlə döyüşür, nə deyirsən? Mən razı. Sən razı. Sənin də tərəfindən Fərid Qayadır. Fərid, yenidən sənin üzə... Mən nə Rosh Life-lə, nə də belə yeyəcəyən Ümid Orucovla məcburiyyətində deyirəm döyüşməyi. Belə əgər döyüşmək istəyirsənsə, həqiqətən Rosh Life. Yəni belə vaxtından tez döyüşərdin, amma Ümid Orucovla döyüşümüzdən sonra döyüşmək istəyirsən, no problem, mən razı. Yəni belə döyüşmək istəyirsən, problem yoxdur, mən döyüşəcəm. Amma yenə deyirəm, mən sənlə heç bir məcburiyyətində deyirəm döyüşməyin. Döyüşəcəyəm uşaqlar, real döyüş göstərəcəyəm. Belə şovmenliklə ehtiyac yoxdur da bizə uşaqlar. Bir də ki, bir dənə sözü, Fərid Qaya var uşaqlar mən tərəfdən. O, bir az uşaqlar, o şovmenli o da Rosh Life kimi, o özü kimi bir Rosh Life kimi. Yəni şovmenli, bir dənə video qoyacaq uşaqlar. Ümid, sən nə deyirsən? Mənim Neymə. Uşaqlar, kim Ümid Orucovla Neymət Bejejeyə? Gəl bura, Ümid, gəl. Neymət? Bu Fərid Qayadır, daşdı, vardır, nədir? Orada deyir ki, Neymət minbəri şəhət, nə bilim, gizsiz danışır. İşləyirsən, amma gizsiz danışma orada. Belə, mən tərəfdən sənsən, belə yaxşı isəni, alıcam, salıq. Nasıl da ki, sosial mediyada normal danışdı, yaxşı mı? Uşaqlar, videonu uzatmaq istəmirəm. Yəni, dediyim kimi, Rosh Life-da
Yani döyüş keçirmək istəyir, mən də razılaşmışam. Yani belə nə deyim, inşallah. Yani videonu uzatmaq istəmirəm. Yani belə açıqlama verdim ki, inşallah siz də yani biləsiniz. Yani ki, mən o yaşım deyil ki, çıxın kimin sənin orada şov edeyim və yaxud orada çıxın şov göstereyim. Yani o heç mən adıma yaraşmaz. Yani belə inşallah bir dənə söz deyim, bir dənə söz var edeyim. Necə olsa nə ol, həyatda reallıq başa düşdünüz inşallah. Yəni ona görə reallıq kimi danışıram. Yəni həqiqətən də yəni, bu qədər yəni, videonu uzatmaq istəmirəm. Yəni, Roxlayıq, sən də hazır ol. Yəni, fərq qayrı mən tərəfdəndir. Yəni, belə necə lazımdır. Yəni, Ümid Orcovda yəni, necə lazımdır. Döyüş göstərəcəyik. I'm taking the world you'll see. They'll be calling me, calling me.